Şəkidə avtomobil piyadanı vuraraq öldürüb. Hadisə gecə saatlarında Şəki şəhərinin Məhəmməd Əmin Rəsulzadə küçəsində qeydə alınıb. Şəki şəhər sakini Oqtay Abdurrahimov yolu keçən zaman müəyyən edilməmiş avtomobillə vurulub. Nəticədə Oqtay Abdurrahimov hadisə yerində ölüb. Faktla bağlı Şəki şəhər rayon polis şöbəsi tərəfindən araşdırma aparılır. Gülgəz Mustafayeva, Səbuhi Sadiq, Rüstəməli Bəyli, Şəki.